Yağın zamanı köməyə çatan qurğulardan biri də hidrantdır. Bu kranın regionlar üzrə sayı 16 mindən çoxdur. 7 mindən artığı məhz paytaxtın payına düşür. Amma saz vəziyyətdə olanların sayı azdır. Şəhərin müxtəlif ərazilərində ən çox sıradan çıxmış ya da zədələnmiş hidrantlara rast gəlmək olur. Elə biri də Nəsimi rayonunda yerləşən hidrantdır. İddialara görə uzun müddətdir ki, bu kranın sol çıxışından su axır. Yolun kənarında yerləşən hidrant baxımsız vəziyyətdədir və iddialara görə uzun müddətdir su axır, axan su isə yol boyu davam edir. Bura paytaxtın Nəsimi rayonu Mirəli Qaşqay küçəsidir. Ərazidə yaşayan sakinlərin iddiasına görə sözgedən hidrantdan bir ildən çoxdur ki, su axır. Həmişə axır o su. Mən yalan olmasın, bir ay var bura gəlib gedirəm, bura camaşırxanaya. Elə bir aydan çoxdur bu su axır. İçrapçılıqdan başqa bir şey deyir də. Yəni, su idarəsi baxmalıdır. Kimsə görür, belə xəbər elir, zəngirir, gəlirlər, düzəldirlər, yenə də damcı-damcı axır. Səbəbini ilk olaraq hidrantlardan istifadə edən qurum Fövqəldə Hallar Nazirliyinin yanğından mühafizə xidməti, daha sonra isə qurğuya nəzarət edən Azərsu Açıq Səhmdar Cəmiyyətindən soruşduq. Məlum oldu ki, Dövlət Yanğından Mühafizə Xidmətinin texnikaları hidrantlardan yalnız istismarçı kimi istifadə edir. Təmirinə isə Azərsu cavabdehlik daşıyır. Həcmindən, mərtəbəlindən asılı olaraq onların özlərinin kifayət qədər daxili yanğın söndürmə kranlarında müvafiq su mənbələrində su ehtiyacı olur. Lakin gedişatda əlavə suya ehtiyac olarsa, yanğın yerinə əlavə cəlb edilən qüvvələr, avtomobillər bu hidrantlara qoşulurlar. İşləməyən, belə deyim, nasaz yanğın hidrantlarından bağlı bizə məlumatları əsasən yanğınla mühafizə xidmətinin əməkdaşları təqdim edirlər. Yəni, biz Azərsu Səhmdar Cəmiyyəti olaraq onlarla birlikdə yəni onların müraciətləri əsasında həmin yanğın hidrantlarına baxış keçiririk. Onların işlək vəziyyətdə olub-olmamasını və yaxud da ki, nasaz vəziyyətdə olub-olmamasını araşdırıq. Və yalnız bundan sonra həmin orada təmir, bərpa işlərinin aparılması mümkündür. Qurum rəsmisi Mirəli Qaşqay küçəsindəki hidrantın aqibətinə də aydınlıq gətirdi. Bildirdi ki, sözü gedən krana Nəsimi rayonu Su Kanalı İdarəsi və Yanğından Mühafizə Xidmətinin əməkdaşları birgə baxış keçiriblər və artıq nasaz hidrant saz vəziyyətə gətirilib. Aidə Zərgərli, Həsən İltürk, Feyruz Rasimoğlu, ARB Xəbər.